Əziz dostlar, hər vaxtınız xeyir olsun. Biz məzun dostumuz, German Ağdamlı, gözəl şairimiz, fəkkirimiz, gözəl mədəniyyət işçisi, elə əsr mədəniyyət xadim olmaqla başımızdır. Uzun illər Ağdamlıda fəaliyyət göstərib və bütün tədbirlərdə, nümayişlərdə, müharibə bölgələrində olunmuş bir yiğit qəhrəman Azərbaycan oğludur. Və bir maraqlı məsələ toxundu bayaq. Məsələndən ibarət, Azərbaycan dilinizə çoxlu yad kəlmələr qaşılır, kimsə dilinə bənzətmək istəyirik ki, bir vara Rusu dilində, Rusya Azərbaycan yazışını ilə olmuşlar millət. İndi də biz Türk qardaşlarımızla bir yerdə gəlmədən söz yoxdurlar bizim qan qardaşımız öz yerində, ancaq biz bir şuar ətrafında müzakirə edəcəyik. Ulu Öndər Heydər Əliyev deyildi ki, mən fəxr edirəm ki, həmişə fəxr etməyim ki, Azərbaycanlı, bir də fəxr edirəm ki, Azərbaycanlı. Bax, bunun arxasında nədir yanır, bax, bunu biz biraz xırdalar. Çünki Heydər Əliyev ki, bir şəxsiyyətin bu sözü elə-belədən havayı deməsi olmazdır. Çünki onun dediyi hər bir kəlmənin altında böyük-böyük fikirlər yatır. Girmə məli, bundan siz də yəqin razısınız. Səbəbini burada görməkli ziyalıları dildirib, qəhrəman zillər Azərbaycan təhsilində can qurmuş bir şəkər bir müəllimdir. Bizim Cəbrail Ağayev Azərbaycan opera sənətində, muğam sənətində, xanidə sənətində iz qoymuş bir şəxsiyyətdir. Uzun müddət o təbəqədə işləyib, Azərbaycan dilinin nəyə qadir olmasını muğamımızda, sözümüzdə gözəlir. Vahid Çəmənli də ki, gözəl filosof şairimizdir. Tək-tək Azərbaycanda belə oğullar var ki, Vahid Çəmənli səviyyəsi Azərbaycan dilini, onun gözəlliyini, fəlsəfəsini, ədəbiyyatını, tarixini dərindən bilə analiz edib, baxdığı önəmli məsələlərdir. Biz bunu da Heydər Əliyevin bu şuar altında. Biz bura baxan sanca fikirləşməsin. Biz heç kimlə heç nə umuruq. Nə dövlətdən, nə bizim yaşlılar ittifaqından, kimsədən. Kimsə də bizi görməzdən də gəlməsin. Bizi hamı yaxşı görür. Biz kimi, nə kimi sözümü deyirik. Biz ancaq ziyalı kimi, bizi düşündürən bir məsələ kimi bu məsələ barədə istəyirəm söhbət eləyək. Cəmil müəllim, çox da yaxşı bir məsələyə toxundunuz. Bax, bu məsələnin arxasında nə düşünürsünüz? Heydər Əliyevin bu şuarın arxasında nə deyir? Bizi hansı yollara, hansı istiqaməti verir bu şuar? Xahiş edirəm. Çox sağ olun. Əsas, yəni söhbət ondan başladı ki, ümumi türk dilinin yaradılması, bu türk dilli dövlətlərin ümumi bir dildə danışması. Ola bilər bəlkə də kimlərsə fikirləşir ki, yaxşı ideyadır, amma yəni, hansı dildə danışılacaq söhbət ondan gedir. Mən şəxsən onun əleyhinəyəm ki, Azərbaycan xalqı, Azərbaycan milləti dilin dəyişib, bugünkü Türkiyənin danışdığı türk dilində danışdı. Niyə? Səbəblərini də izah edimsin. Dediyiniz kimi, yəni millətimiz indi haçalanıqdır, yarısı deyir Türkiyəm, yarısı deyir Azərbaycanlıyam, biri deyir Azəri. Fərqi yoxdur, yadımızı nə qoyursunuz qoyun. Danışdığımız dil Azərbaycan dilidir. Azərbaycan türkcəsi də deyilir. Bəli, türk dilli qrupa daxildir, danışdığımız dil türk qrupuna daxildir. Amma ümumi indi gəlin belə fikirləşək. Dilimizi dəyişdik, keçdik ümumi Türkiyənin danışdığı türk dilinə. Axı Azərbaycan dili poeziya dilidir, şeir dilidir, tarixin dilidir, ədəbiyyat dilidir. Və bugün biz dilimizi tədricən dəyişiləcək, onsən də bir günə dildən dilə keçmək olmur. Nətər ki, zaman-zaman dilimizə təzyiqlər olur, müdaxilələr olur, başqa sözlər keçir. Dilimizdə bugün ərəb sözü də var, fars sözü də var, türk sözü də var, ingilis sözü də var. Hər bir izi, amma bir 10 ildən, 20 ildən sonra, tam türkləşəndən sonra dilimiz, bizim gələcək nəslimiz, Nizamini, Nəsimini, Füzulini, Cavidi, Germanı, Vahidi, Hacı Loğmanı, İldirimi oxuyub başa düşə biləcəkmi? Buyunun, şəklin görə biləcəkmi ədəbiyyatı? Görə bilməyəcək. Çünki gərək oxuyub başa düşə ki, görə ki, 20-ci əsrdə, 21-ci əsrdə nələr baş verib, mövzular nə olubdu? Bəs bizim axı bu boyda tarixi ədəbiyyatımız var ki, mən müqayisə eləmirəm, eləmək istəmirəm də başqa ədəbiyyatlarla hamıya məlumdur. Yəni, misal çəksəm, bizdən də böyük əhalisi olan, daha artıq əhalisi olan xalqların bir-iki klassiki var, bizim onlarla klassiklərimiz var. Orta məktəbdə keçdiyimiz və yaxud keçmədiyimiz, ədəbiyyatdan, poeziyadan tanıdığımız böyük şəxsiyyətlər var. Böyük dühalar var ki, buyun onların geri gəlində danışıqda onların bir beytin, bir bəndin misal çəkirik dilimizdə. Və sizin dediyiniz Heydər Əliyevdir, mən həmişə misal çəkirəm onu da məndə ki, hər bir insanın milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm, bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Havaydan deməmişdi, yadınızda isə təxminən bir
30 il, 28 il bundan qabaq da yəqin ki, o iclas idi, müşavirə idi, nə isə Bəxtiyar Vahabzadə, hörmətli şairimiz, mərhum Bəxtiyar Vahabzadə bu türk dili söhbətin ortaya atanda Heydər Əliyev ona çox konkret cavab verdi ki, bu məsələyə toxunmayın. Yəni, bundan siz insanların qəlbin qırırsınız, dilin körürsünüz, tarixinə münasibətlərini itirməyə gətirib çıxardacaq. Bütün bunlar, biz, bizim bugün nəsimini sərbəst oxuyub başa düşürük, düzdür. Nizamini də rahat başa düşürük. Çünki sırf Azərbaycan dilində, fars dilində yazıb, bizə çatanlar fars dilində yazılanlardır. Amma Azərbaycan dilində yazılıb, oxuyub başa düşürük. Füzulə başa düşürük, müəyyən ərəb fars sözləri olsa da. Seyid Əzim də həmçinin. Bəs bizim aşıq ələskərimiz var, aşıq qurbanlarımız var, aşıq allarımız var, aşıq cümə var. Arma Xəstəqasım var, Abbas Farqanlı var, Miskin Abdal var. Bəs bunları yaxşı başa düşməyək nə deyirlər? Bu gözəllikdə şiirləri 30 il, 40 il, biz təxminən eyni nəslin nümayəndələriyik də hamımız 60-cı, 70-ci, 80-ci illəri və oradan üzvbəri görmüşük. Yaxşı yadınızdadır da Bakının özündə rus dili nətər girmişsə dilimizə. Bakıda Azərbaycan dili, mən bir bənd şiirim var bu mövzuda, bir bənd görür, bir bəndin deyəcəm. Ki o zaman vardı, vaxt var idi, meydanın yamandarı idi, hər kəlmən bir nübar idi. Töhmət edin başa dilim, yaşa dilim, yaşa dilim. Bakıda bir adama Azərbaycanca bir söz deyirdin, çünür bilir. Çüşka. Çüşka deyirdi, rəvindən gəlir deyilsə hələ bir yaxşıdır. Hə, yəni o qədər hamımızın başına gələn şeydir de, o vaxt rus dili bir az sıxışdırırdı bizi. İndi türk dili ilə türk bəli, böyük. Bu yaxın tarixin söhbətidir. 44 günlük Qarabağ müharibəsində türk dövləti, türk dövlətinin başçısı yanımızda oldu, arxamızda oldu. Ali Baş Komandan İlham Əliyevə çox böyük dəstək oldu. Amma İlham Əliyevin dəmir yumruğu və şəhidlərimizin qanı bahasına, qazilərimizin canı bahasına, döyüşçülərimizin igidliyi bahasına Qarabağı azad elədik. Dəstəkçimiz oldu. Bəli, qardaşıq eyni dil qrupuna daxil idi tarixdə. Müəyyən çəkişmələr olub Türkiyə ilə Azərbaycanımızda, amma bütün bunları başqaları salıb. Bəli, başqaları salıb. Amma bu demək deyil ki, biz bu günləri mütləq hamımız Türkiyənin danışdığı türk dilində danışırıq. Əgər söhbət, mən konkret öz fikrimi deyirəm, özündə də duram. Əgər söhbət ümumi bu türk dilli dövlətdən ümumi bir dilə keçməsindən gedirsə söhbət, o ümumi dil Azərbaycan dili olsun. Bəli. Çünki Azərbaycan ədəbi Türkiyənin əhalisi Azərbaycanın əhalisindən 7-8 dəfə çoxdur. Amma ədəbiyyata qalanda bizim ədəbiyyatımız ondan varlıdır, ondan zəngindir, ondan daha qədimdir və ortaya çıxartmalı əsərlər məhz Azərbaycan ədəbiyyatındadır. Nizamidən başlamış, elə bizim bu günə qədər. Bu günə qədər, yəni bizim sonuncu klassikimizi deyək, Zəlim Xan Yaqubu deyək, Ramı Cövşəni deyək, 20-ci əsrin şairlərinin Salaha Vahidi deyək, Səməd Vurğunu deyək, başqaların deyək, yəni sadalamaqla tutaran da öyrək, Seyir Arif, Osman Sərvəli. Yəni bunlar, yəni əgər biz bunu başa düşə bilək, mən deyirəm, türk dilli bütün xalqların xeyrini olar ki, bizim dili bilsinlər və o ədəbiyyatı elə bu dildə oxuyub, orijinaldan oxuyub başa düşsünlər və özləri üçün bircə dənə xırda bir misal da çəkim, söhbətimi qutarım. Taciklərin ən böyük klassik şairi Əbdürrəhman Cami olub, yaşlı vaxtında oğluna bir vəsiyyət edib, başqa vəsiyyətlərin sırasında bu ədəbiyyat məsələsinə də toxunub. Oğluna deyib ki, oğlum, həmişə bu böyük şairlər olub, onların kitablarını mütaliə elə. Orada həmişə bir çətinliyin olsa, bir çıxış yolu taparsan, nə bilim, qəmgin vaxtında bir toxtaxıl taparsan və s. Bunlar Nəsimidir, Xəqanidir, Firdosidir, Füzulidir və s. Bir neçə nəfərin adını çəkib, Nizaminin adını çəkib. Deyib ki, bu şairlər poeziyanın peyğəmbərləridir. Bunlardan həmişə nəsə öyrənərsən sən. Oğul da qayıdıb ki, ayata, bəs elə həmişə Nizaminin kitabı qoltuğunda olsan, onun adını çəkmədim, deyir, mən poeziyanın peyğəmbərlərini saydım. Nizami poeziyanın Allahıdır. Yəni, indi poeziyanın əstəfurullah, Allah indi o məcazi mənada işlədir. Poeziyan Allahın peyğəmbərin qoyub gedir, mən başqa dildə niyə danışım? Çox sağ olun, Cəmal müəllim, doğru demirəm. Yəni də bir dava etməliyim. Bir məsələ var. Yəni,
Dövlətin rəhbəri deyir ki, mən Azərbaycanın fəxr edirəm. Bəq, Azərbaycan konstitusiyasına qanun qəbul edib. Azərbaycan dili Azərbaycanın dövlət dilidir. Bu dilə bizim bəzən baxıram, Basat 3 məsələsinin bəzi işçiləri konkret deyirəm adlarını. Bunlar Milli Məclisə bəzi nümayəndələr, baxıram, türk ləhcələr işlədir. Qutlu olsun, nə bilim, nə olsun, ki. Dövlətin sən rəsmi orqanda işləyən adamsan, sən başa düşməsən ki, dövlətin başçısı deyir ki, rəhbərlik. Azərbaycan dili dövlət dilidir. Sən Azərbaycan dilində deməsən, sosial şəbəkələrdə baxırsan, türk ləhcəsində yazılır. Yazıcının, mən əksinə deyiləm, türk dilində götürüb bir türk şairinin şeirini çevirib türk dilinə, Azərbaycan şeirini çevirib türk dilinə, tərcümə elə. Heç bir əhəmiyyət, heç bir çətinlik yoxdur, bunun heç bir mənası da yoxdur. Ancaq Azərbaycan dilinin tərkib sözlərini, danışıqsa sözlərini, leksikanı dəyişmək, bunun özü vallah cinayətdir. Xeyri mənə də cinayətdir. Çünki zaman zaman bizim ədəbiyyatımızı dəyişməkdir, bizim dilimizi dəyişməkdir. Bu xalqı çox olur. Bizə onun bunun kimisə rus tərcüməçisi bir gətirir, Quran tərcümə edir, Füzulun tərcümə edir. Niyə Uruz özümüz öz dilimizi bir görmək ki, bizə kimsə bunu tərcümə edirsə, bu atbəlim sizə işləyir. Bu çox maraqlı bir məsələ ilə başladınız. Cənab mərhum prezidentimiz Ulu Öndərin o kəlamı çox böyük kəlamdır ki, mən həmişə fəxr etmişəm və bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Amma bilirsiniz, bir təbliğat maşını deyilən bir maşın var ki, bu maşın elə birinci növbədə həmişə incisənətdən başlayıb. Götürün bu dəqiqə, Azərbaycanda deməli, televiziya kanallarının əksəriyyəti türk serialların göstərir bizə. Əlbəttə buna, bu gənc nəslin hələ təzə-təzə məktəbə gedən, təzə-təzə həyata ayaq açan cavanlığımızın, uşaqlığımızın birbaşa ürəyinə, dilinə, beyninə yönlənmiş bir təbliğatdır. Yəni, adicə bugün mən sosial şəbəkədə oxudum, Əli bəy Azəri yazır ki, yavaş-yavaş xı hərfimiz də yox oldu. Mən dəfələrlə sosial şəbəkələrdə ə hərfin gətirmişəm, demişəm, qardaş, bu ə hərfi bizim dilimizə incəlik verən, gözəllik verən bir hərfdir. Türk dilində məsələn ə hərfi yoxdur, amma onlar ə hərfi məmnuniyyətlə işlədir. İşlədir, bəh. Ona görə, bax, bu dilin təbliğatı yazıdan başlayır və təbliğatdan başlayır, kinodan. Bugün əgər bizim uşaqlığımız, gəncliyimiz türk kinolarına, türk seriallarına baxırlarsa, geçtiniz bizim bu bab-ı müqəddəs dilimiz valla unudulacaq, gedəcək. İndi bu dəqiqə heç kim, böyük şair, böyük yazıcıydı Aleksandr Düma. Düma gəldi, bütün Azərbaycanı dolandı, buradan Urumçiyə qədər getdi, bütün Orta Asiya Respublikalarını gəzdi. Getdi Fransiya çatanda bir məşhur bir yazı yazmışdı ki, Bosniya-Hersegovinadan Urumçiyə qədər əgər insan Azərbaycan dilini bilirsə, heç bir yerdə o tutulub dayanmayacaq. Bütün hamı onun dilini başa düşəcək, hamı onun nə demək istədiyini biləcək. Bizim dilimiz, universal, üzr istəyirəm, sözüm ifadəmin üçün sualım varsa, bizim dilimiz universal bir dildir və bugün bu formalaşmış bir dildir, dövlətimiz formalaşmış bir dövlətdir, qalib dövlətdir, müzəffər ordumuz var, Qarabağ torpaqların, Ulu Öndərin vəsiyyəti ilə, möhtərəm prezidentimiz İlham Əliyev cənablarının iradəsi ilə, biz torpağımızı azad elədik və türk qardaşlarımızın da böyük köməyi oldu şübhəsiz. Amma bu o demək deyil ki, biz öz dilimizi, öz mədəniyyətimizi unutmalıyıq. Biz öz hər bir bu türk dünyasının gözəllikləri də ondadır ki, hər kəs özünün bişirdiyi yeməklə gəlir məclisə. Vahid Kəməliyyət, bu da çox yaxşı haldır ki, bu da bizim Riyazət müəllimidir, müəllim də cümlə Riyazət müəllimidir. O vaxtları mən akademiyada işləmişəm, bir Anur deyə vardı, Spravışnik. Soruşurduğunda orada terminlər yazılırdı. Bir də Azərbaycanda, Azərbaycanda riyazi terminin tərcüməsi yox. Yox, biz Anur evdən götürüb hocanı. Niyə bizim dildə olmaz? Yox, odur, yox. İndi biz bu terminləri yavaş-yavaş gətirib Azərbaycan dilində bunu tətbiq edirik. İndi təzədən başqa dilə çevir, gələcək nəsil deyəcək. Bizim həkim dilimiz, aptek dilimiz, resept dilimiz yoxdur. Bu sizin dilimiz, bu da hər sahənin bir müəllim sizin dilinizə zəhmət olsun. Mən də dediklərinizdən şərikəm. Ümumiyyətlə türk dil qrupları içərisində mən oxuduqlarıma və bildiklərimə görə
ən gözəl, ən səlisi bizim Azərbaycan ləhcəsidir. Azərbaycan dilidir. O hamısından demək olar ki, belə deyək də, təkrarsız, deyək ki, o əvvəlinə ən yaxın, keçmişimizə ən yaxın və onu davam elətdirən. Bunu türk yazarlarının, ondan sonra türk alimlərinin çox da təsdiqləyir. Və demək olar ki, türklərin o danışıq dilinə başqa xalqların sözlərinə çox hopub. Deyək ki, onların bəzi hissələrindən danışığı heç özləri başa düşmür onları. Amma bizim Azərbaycan ləhcəsi, Azərbaycan dili ki var, bu dil mən elə bilirəm ki, elə bilirəm yox, nağdı. Türk dili özəyidir, əsasıdır. Ona görə də bizim... Çünki dəyişikliyə uğramayır. Osmanlı türkçəsi dəyişikliyə uğrayıb, bəlkə German dedi, bir erməni tərəfindən. Belə böyük bir nüfuz olunub, dəyişdirilib. Adın qoyublar ki, fars-ərəb sözlərini dildən çıxardırıq və eybəcər-eybəcər sözlər gətirib. Və ondan başqa da Azərbaycan dilini niyə rahat başa düşürəmsiniz? Azərbaycan dilində demək olar ki, hər sözün bir neçə sinonim sözü var. Bu cürə deyirsən başa düşmür, o biri sinonim sözdən deyirsən başa düşür. Beləliklə, bizim Azərbaycanda da 60-a qədər kiçikli-böyüklü xalqlar var. O xalqlar da bizim dilimizi tam öyrəniblər, Azərbaycan türkçəsini deyək, Azərbaycan dilini. Və bunu təzədən dəyişmək bizə xeyirdən gətirməsində deyək. Ölkələr gəlmişik, İranı, Türkiyəni, Ərəb ölkələrini çoxunu, Ortas ölkələr gəlmiş, görmüşük. Məsələ bir şey deyim, Azərbaycan elə böyük şəxsiyyətlər verib ki, dünürcə. Türk dili dövlətlərinin əksəriyyəti bunu yəqin bilin, bunu efirdə etdirilən. Azərbaycan özünü düşünən beyni isə bilir, siz bunu bilirsiniz. Bəli, bəli. Və bunu Ulu Öndər Heydər Əliyev elə təsdiqlədi ki, öz hərəkətindən, tarixi gedişlərindən. O, Azərbaycanı parça-parça eləməkdir, dünyada siyasi dövlətləri 90-cı illərdə. O gəlişinlə o bir mat qoydu, bütün dünyanın siyasətini dəyişdirmədi. Və həmin o siyasətin davamı Ulu Öndərin davamçısı İlham Əliyev, və inanın, biz dövlətsiz də yaltaqlamırıq, heç nə vururuq. Olanı deyirik, faktdır. İlham Əliyev şəxsiyyətinlə Azərbaycan oğlunun böyüklüyünü, Azərbaycan dilini, Azərbaycan dövlətini, Azərbaycan millətinin böyüklüyünü təsdiq edir ki, bəli, bu millət doğrudan türk dil xalqlarının dövlətlərinin düşünən beynidir. Və onlar, German, bugün də bizə ilə baxırlar. 40 milyon Təbriz Azərbaycanlı yaşayır. Onlar Azərbaycanın özünü düşünən beyni hesab edirlər, qardaşım. Bax, biz də mən də elə sözünüzə onunla qüvvət vermək istəyirdim ki, bizim Cənubi Azərbaycanlı qardaşlarımız da bizim buradakı ləhcəmizi və bizim Azərbaycan dilimizi əsasında formalaşmaq istəyir və çalışırlar, o dili itirmirlər. Və bizim, bir də deyim, ən aydın, ən səlis, xalq dilinə ən yaxın, hamının burada başa düşəcəyi ləhcədir, bizim Azərbaycan dili. Əv, rəsmi dövlət dili kimidir. Bir-bir əynisi yoxdur və mədəniyyətin, millətin formalaşdığı mədəniyyətin, musiqi mədəniyyətin çox böyük olu var. Burada Cəbrail Ağayev də var bizim operanın salisti uzun illər və Azərbaycan sənətinin hər tərəfi şahəsinə bələddir və mən onu hələ kəşfidə çıxa bilməmişəm başa. Burada neçə dəfə başqa millətlərin təndirəli, taciklərin, əfqanların, bu adam onların dilində mədəniyyəsi ilə gözlə çıxışlar edib ki, bunlar ütlərlə maxtarlar ki, bu adam kimdir, həqiqətən. İndi Azərbaycan mədəniyyətinin, musiqi mədəniyyətinin ən şahdamarıdır. Mədəniyyətin şahdamarıdan musiqiçidir, Cəbrail mənim danışdı, görək, bax, o necə baxır. Məsələn, Türk musiqiçiləri, bu yaxın, yaxından televizorda da bir klarinçalın oğlan var, o Məhəmmədin oğlu. O dedi ki, qardaş, bu get Türkdən soruşu, bir Azərbaycan musiqiçası çalmır o. Bu, özün üçün təbliğ edir. Yaxşı, biz örgünə musiqinin problemi yoxdur, biz siyadatlı milləti, hər xalq. Ancaq biz niyə başqa dilin millətində musiqimizin də kökünü dəyişməliyik, sözünü dəyişməliyik? Cəbrail müəllim, siz bunu dəyişin. Mən operada, opera sənəti ilə məşğul olanda, Allah rəhmət eləsin olan nəbzə, mənim müəllimim Bütüyar İmanov, SSR-i xalq artisti, həmişə vurğulayırdı ki, operanın dili, opera musiqisinin dili ümumiyyətlə İtalyan dilidir. İtalyan dilində operalar yaxşı alınır. Amma onu da vurğulayırdı ki, musiqinin dili yoxdur. Musiqi elə bir varlıqdır ki, elə bir. Məsələn, çoxları deyirlər ki, o günlərdə mənə biri sual verdi ki, bizim muğamatımız şərqin ümumiyyətlə muğam Azərbaycan dilini, Azərbaycanlılarındır, yoxsa şərqdə yaranıb, bəli, muğam, xüsusilə şərqdə yaranıb.
mən də yəni bildiyimdən dedim ki, muğam bizim əvvəl bizim dildə oxunan mərsiyələr olur, novhələr olur. İran biz muğam deyirik, amma İranlılarda, farslarda məqam var, məqam, məqam var. Bəli, farslar başlayır, farslar hər hansı bir muğamı başlayırlar. Ancaq onlar qurtarmaq bilmir, muğamı hardan başlayır, harda qurtarır bilmir. Məqamlar var da, o məqamlarda dəyişirlər, keçirlər başqa muğamı, başqa muğamına gəlsinlər. Ona modulasiya deyirlər, ancaq onu bilmirəm, mən demirəm düzgün elə bilirlər, bəlkə də onlara elə xoşdur. Amma Allah rəhmət eləsin. Üzeyir bəyə. Üzeyir bəyə bizim musiqimizi təkmilləşdirdi. Əgər Üzeyir bəy olmasaydı, bizim muğam sənətimiz, bizim xalq sənətimiz, xalq muğamımız, xalq musiqimiz dünyaya inteqrasiya edə bilməyəcək. Cəbrə, çox yaxşı birə toxundu. Üzeyir Hacı bəy bunun qardaşı, o böyük özün Tüqar Hacı bəy. Bəli. O iki dəfə aşıq gəlir və Şahsanam operası yazdır. Bu nə deməkdir? Bu Azərbaycan aşıq sənətinin qədimliyini və bu dilin operaya dünya çıxışı idi, birinci çıxışı idi. Bəli. Bu nə deməkdir? Əslində, Üzeyir, bax fikir verir, gör nəyət olsun. Üzeyir Hacı Bəyov dünya səviyyəli bəstəkar. Təbii. Dünya səviyyəli bəstəkar. Yəni, Azərbaycan elə onlar yetişdirib ki. Bəyək deyidiyim üstə gələm, o Türk dünyasının çünən beynin irəli gələn qoludur, Azərbaycan dili. Ona görə biz özümüz kiməsə xoş gəlmək üçün, kiminsə müəyyən bir, nəsə gözdə bir pərdasını özümüzdə formadan götürmək üçün kimisə ləhcəsini danışmağımıza dəyməz. Bir də baxsan, abi, nə bilin, bəzi sözləşirdi, qardaş, işlə deyə bu sözü orada, ancaq sən efirdə çıxıb. Bizim yazı masamız üstündə, bizim danışı masamızda. Heç kimin ixtiyarı yoxdur. Televiziya məkanında, televiziya efirində dilə yabancı sözlər salmaq. Heç bir o televiziya deməli... Bəlkə erməndə yaxşı şeyə toxundu. Məsələn, deyək Slaviyan tayfaları, Belarusiya. Görsən, o başı öz dilini danışır. Ukraynlar, o öz dilində danışırlar. Slaviyan dil qrupuna... Slaviyan dilini danışır. Ancaq öz dilində danışır. Danışmır. Oxşar sözlər var. Onca öz dilini saxlayır, dövlət dilini qoruyub saxlayır. Hər bir qələm sahibinin özü də maraqlı şeydir ki, bunu edən ortada tanınmış ziyalılar deyir. Qardaş, öz dilində danış, öz dilində izahat verir, öz dilində təbliş çəkir, öz dilində münasibət qur. Elə mən arzu edirəm ki, hər bir kəs vaat edir. Bu mövzu barədə ətrafı düşünsün, dinləyən dostlar. Kimin də fikri var, heç bir sözsüz, təhlisiz fikrini bildirsin, kim dilini bildirsin, yəni biz dilimizin mədəniyyətini qorumalıyıq, dilimizin özünü qorumalıyıq, dilimizin bu xalqa verdiyi nailiyyətləri qorumalıyıq, vaatməlim. Biz o dillə tanımışıq. Bəli, bax, bugün Azərbaycan dilinin, Azərbaycan musiqisinin şaqraqlığı, böhlüyü Azərbaycan dilinin şiiriyyatına qoşdur. Azı, sənin sözünün qüvvəti belə deyək də, bilirsən ki, 20-ci illərdən sonra, 30-cu illərdən sonra Azərbaycan dili böyük bir dillə təhbətək üzvə-üz dayandı, rus dilinə. Rus dilinin təsirinin altında, baxmayaraq ki, rus dilinin güclü təsirinin altına düşmüşdü, amma Azərbaycan öz sağlığının qorudu, saxladı. Bugün də indi Azərbaycanda məktəblər var, rus dilində olsun, amma mənim dilimə toxunmuyor. Mən bu dildə danışmaq istəyirəm, mən rus dilində bilirəm. Bilirsiniz ki, üzr istəyirəm. Mən rus dilində kitabım da var, hətta ruslar özü həzəl apar o kitabı. Amma mən Azərbaycanlıyam, mən bu dildə yazıb oxumaq istəyirəm. Mən bu dildə dahilərim var mənim. Heç bir Türk dünyasının heç birində, məsələn, deyək ki, Əlişir Navayı tanıyırıq bizdə, düzdür. Özbək ədəbiyyatının, indi mən bu dəqiqə başıma gəlmir, qədim məsələn, Abay bilirik ki, o da müasir dövrün şairidir, Qazaq şairidir, Türkmən şairi Məhdum Qulu, o da müasir dövrün şairidir. Məsələn, götürək, amma belə götürək, Kirgiz indi orada Orja Süleymanov səhv eləmirəmsə, sonra Çingiz Aytmatov həm iki dildə, həm qırğız dilində, həm, amma bunlar hamısı müasirdirlər. Mən o günü Kişvəridən bir şeir qoymuşdum. Professor Teymur Kərbuz mənə yazdı ki, Vahidmən, nə yaxşısınız, belə bizim bir şairimizi dirildib, gətirib çıxartmasınız sosial şəbəkiyə. Qədir Rüstəmovun Mirzə Hüseyin Səyyahını 50 dəfə qulaq asmışam. Orada 500 il bundan qabaq Azərbaycan Təbrizdə yaşayan
Qovsi Təbrizinin iki qəzəlini elə oxuyub və qəzələ qulaq asırsan, deyirsən, İlahi, ya Rəbbi, 500 il keçib, bu dilin saflığına, təmizliyindən indib, bəs laf belə deyək də, Seyyidəzim Şirvanidə çətindir də oxumaqda. Amma 500 il bundan qabaq, Qovsi Təbrizinin qəzəllərin Qədir İslamov oxuyub, mən də getdim, başladım oxumağa, araşdırdım, baxdım, gördüm İlahi, gördünüzü təmiz. Nəvatinin qoşmaları var. 150-200 il bundan qalıb, görün necə gözəldir, necə təmizdir. Şəms Təbrizi, Sahib Təbrizi, hamdur. Qardaş, bu ölkə, bu məmləkə, dahilər məskənidir. Qarq Vahim bəy, sözü bir sözü deyim, Mircəfər Bağırovu hamımız eşitmişik, dəkir, gücəkir, Sovet maşını, 40-ın maşının biri başını durur. Ancaq Mircəfər Bağırov Azərbaycanı xilas edədi o dilin hesabına. O Mircəfər eşitdiyimə görə bəzi mənbələrdə bəlmə keçib material alımdan çıxar olmuşam. Mircəfər Bağırov Spalinin kabineti tapançına girib Azərbaycanla danışarmış onunla ki, sən Azərbaycan şürəyən yemsən, sən Azərbaycan... Ümumiyyətlə, Stalin bilim Azərbaycan, dedim, başa çıxıb burada yaşıb. 5 yaşı Stalin Azərbaycanda, valide, Azərbaycanla danışardı, Bakı ləhcəsindən danışarmış onunla ki. Ümumiyyətlə, hacı, əskərlikdə olanda biz, məsələn, tükürdük ki, Azərbaycanlı, biz rus dilində birbirimizdən, biz Azərbaycan dilində danışırdı, ruslar bizə deyirdi ki, elə danışın, biz də başa düşək. Ümumiyyətlə, bizim qanımızda yox idi. İki Azərbaycanlı biri elə düşürsə, mütləq Azərbaycan dilində danışır. Sevirik. Yəni, bu xalqın böyük şəxsiyyətləri, dostlar, dinləyən dostlar bu xalqın dilinə çox böyük hörcü, hörbə, məhəbbət, sevgi bəsləyirdilər və bizim də əlimizdə bugün əsas, bu Azərbaycan dövlətini qurub, saxlaya bilən, qurub, dəfə edərə edən bax o cümləsi olmalı. Mən həmişə fəxr edirəm ki, bugün də fəxr edirəm ki, mən Azərbaycan... Mən həmişə fəxr etmişəm, bugün də fəxr edirəm ki, mən Azərbaycan. O deməkdir ki, biz də fəxr edəməliyik. Hər bir ziyalı bunu özünə proqram götürür. Sən Azərbaycan dilini qorumalısan və bu dövləti, bu milləti olduğu kimi dünyə təqdim eləməyə bacarmalısan. Evet. Sağ olsun dostlar, hər birini təşəkkür edirəm. Sağ ol, hacı, sən də sağ ol ki, belə bir müzakirə mövzusu seçmişsən, həqiqətən bizim bu ağırlı yerimizdir, gəlin boyumuzu alaq ki. Dilimiz əldən gedir, qardaşlar. Vahid müəllim, hər tərəfdən bizə sıxıntılar var. Dünya çünki o qloballaşma prosesində olur. Bütün kimin mədəniyyəti? Elm yüksəkdir, dünyanın aparıcısı o olacaq. Yəni, insan buna təşkiləşir. Bu Allahın da iradəsidir. Ona biz də dilimizin saflığını, mədəniyyətimizlə, elmimizlə qorumalıyıq və bu bizə ulularımızın qoyduğu əmanətdir. Əli.